Mənə deyir ki, sən deyir Allahın qəşkilə ki, deyir, bir nəqədə kimi ev başına tutmayayım. Mənə deyir. Allah'a and olsun, doğru mənə deyir. Kanalımıza müraciət edən Xasməmməd Xasməmmədzadənin sözlərinə görə yaşadığı ərazidə şirkət tərəfindən tikinti işləri aparılması səbəbiylə yaşadığı mənzildən çıxarılır. Deyir ki, mənzil sahibi atasıdır. Atasının evin digər otaqları üçün kompensasiya ödənilsə də, məhz şəxsinin tikdiyi və yaşadığı otağın ölçüsü götürülməyib və kompensasiya verilməyib. Xasməmmədzadə ailəli olduğunu və əlindən alınan otaq müqabilində ən azından bir otaqlı evlə təmin edilmək istədiyini bildirir. Bina tikəndə deyir ki, ev 73 kvadratdır dokumentdə. Mənim öz otağım var, deyir ki, uşağım var, öz üstəyim, yoldaşım var, burada qalınam. Mənə deyir ki, sana atan pul alıb çıxıb, sən evi verib bizə çıx. Mən də çıxıb çöldə qalmalıyam uşağımla. Mənə də heç bir qəpik də verilməyib. Bu ev kimin adınadır? Ev atam adına. Atam adına? Bəli, otaq xeyir, otaq mənimdir. Mən özüm tikmişəm. Atam heç adiyyəti yoxdur buna. Və sənin üzərində atamızın adına gedir? Yox, bu otaq yox, obs otaq evlər. Onun bəli, pul verilib 3000-dən. Daha ki, fikirləşir ki, 2000-dən otaq qarışıq. İndi də mənə deyir ki, mən oranı sökürəm, sənə pilləkən qoymuram, nə eləmirəm. Mənə deyir ki, məcbur çıx da, çıx ev ver mənə. Kim deyir onu sizə? Şirkət rəhbərləri burada. Burada Toğrul var, Toğrul səhvələməmsə. Obş müdürün müavini nə idi? O mənə zəng eləyib, hədə qorxu gəlir ki, səndən başqa da danışacağım, sən başqa belə eləyəcəm, belə eləyəcəm telefonda. Mən deyirəm ki, sən mən neyəsin, mən evimi çıxın verim sağa, uşaqla mən gedim qalım çöldə. Xoşdur ki, 20 gündür, 15 gündür. İndi də gəlmək ki, çıxıb polis dökülər evimə. Uşağımı ki, çıxa çıxa, həqiqədə, Allah haqqı. Uşaq gedim qapını döyüldü, çıxam ki, polis, 6-7-dən polis, çevik polisi. Madə evdən çıx. Mən niyə çıxmalıyam evdən? Mən ev tikirəm, sana verim. Siz bundan bağlı harasa müraciət eləmişsiniz? Qardaşlara eləyəm müraciət. Kim eləyəcəm onların sözünü deyəcək? Eləyim, mən gedim hər yerimi orada eləyim, amma onların sözünü deyəcək. Çünki mən biləm də, bura belədir. Onlar öz fikrini də ölçüblər. Amma dokumentli 70 kvadratdır. Yox, yəni sənə düzəndə necə yəni götürülüb o otaq kvadratı? Atama qardaş, verirlər 50 min bir, 30 min bir, iki il ərzində verirlər pulu. 20 min, 10 min, 5 min, 3 min. Amma yox, bu otağın pulu verilməyib. Atama pul verilməyib. Bu otağın pulu verilməyib atama. Bu otaq ölçülməyib, düzdürmü? Bəli, bəli, ölçülməyib. Öz fikrini də ölçə bilər o, amma ölçülməyib. Deyirəm, çağır ölçək. Çağırmır. Elə mənə deyir, çıx. Şahın qoyu, çıx evdən. Valla şirkətin adını bilirəm, onu bilirəm, 2-3 nəfər adını bilirəm. Mənə zəng edib, Toğrulu bilirəm ki, ikinci adamdır var da. Bir yaxın da şirkət burdadır, ofisin arası 200 metrdir, evin arası. Mənə deyir ki, sən deyir Allahın qəşkilə ki, deyir, bir nəqədə kimi ev başına tutmayayım. Mənə deyir. Allaha and olsun, Toğrul mənə deyir. Telefon nömrəsi məndə. Zəngin vaxtı var məndə, avaz zəng eləyib. Mənə deyir ki, sən Allahın qəşkilə ki, deyir, sənin başına evi tutmuram, deyir. Mən də demişəm, Allah qədər, bir litr benzin evdədir. Söyüc, and içmişəm. Onu da canımdan bezmişəm. Tüç yandıracağım özüm. Polis mənə deyir ki, sən çıx evdən, deyir. Polis onun sözünü deyir. Polis bilmir axı. Deyirəm, ay qardaş, mənim pulum verilməyib. Deyir, biz bilmirik, deyir, bizi çağırıblar. Deyirəm, sən çağırıb get şirkətin rəhbərinlə danış. Şirkətin rəhbəri gəlir, heç nə demir. Deyir, bizə məlumat gəlir ki, çıxadın evdən onları. Bu arada müdürə Sabir müəllimdir. Kimdir? Sabir müəllim. O kişi müdürləri. Bina tikən. Mənim evimi, mənim uşağımı ev versin, bir otaq versin, salım oraya gəlsin, aparsın. Mənim o ev lazımdır mənə. Mənim evim yaxşı, çıxım, evi, otaq, uşaq araq yığım mən. Çöldə yatırım. Deyirəm, mənim... Yalnız bu otağın pulunu istəyirsiniz. Bəli, 27 kvadratı mən pulumu istəyirəm. Pul istəmirəm. Mənə bir otaqla ev versin uşağıma, çıxım. Pul istəmirəm mən. Ev versin. Gəlsin desin ki, bu ev verirəm sağa, bir otaq, kötaq ev. Özünüz bilirsiniz də, bir deyə 80-90 mindir. Gəlsin mənə desin ki, bir otaq, ya kötaq ev verirəm, çıx get uşağımla yaşa. Və yaxşı, mən gedim çöldə yaşayayım. Gələcəyin əskərdir. Sərmədəki bir aparma əskəriyə. Yoldaşım da xəstə adamdır. Atam da görək xəstəsidir. Çöldə gördünüz.